Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Cəbrayılın azad olunmasına görə medali ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Qafqaz İnfonun verdiyi məlumata görə təltif olunanlar sırasında Topçu Vüsal kimi tanınan əskər Şakərimov Vüsal İslamoğlu da var. Vüsal Şakərimov Prezidentin imzaladığı sərəncamla Cəbrayılın azad olunmasına görə medalına layiq görülüb. Xatırladaq ki, Vüsal Şakərimov müharibə vaxtı məğrur duruşu ilə bütün Azərbaycan xalqının qüruruna çevrilmişdi. Biz də kanalımız adından Vüsal Şakərimovu ürəkdən təbrik edirik.